Salam, hər vaxtınız xeyir olsun. Qünas TV-yə baxırsınız. Studiyada Aynur Zəhidtdir. Əvvəlcə avqustun 9-u, Hicri Şəmsi təqvimilə Mordad ayının 18-inə olan əsas xəbər başlıqlarına qısaca nəzər salaq. Təbrizli idmançı öldürüldü. İranlı ekspert Şuşaya Şuşi dedi. Milli istihbarat təşkilatı İran casuslarını ifşa etdi. Türkiyə ordusu ən güclü silahlardan birini sınaqdan keçirəcək. Moskva, Bakı və İrəvanla aktiv şəkildə əməkdaşlıq edir. İndi sədada etraflo Təbrizin maşinsazi futbol klubunun keçmiş oyunçusu Oqab Mehir, futbol klubunun üzvü Mehdi Mahmudi Təbrizin Şəhid Əqdəmi idman zalının qarşısında qüllələnərək öldürülüb. Yerli medianın verdiyi məlumata görə futbolçu baş verən silahlı atışmada bir neçə güllə yarası aldığına görə həyatını itirib. Mehdi Mahmudevin öldürülmə səbəbləri və hadisənin təfərruatı barədə məlumat verilməyib. Qeyd edək ki, bir neçə gün əvvəl Oqab Mehr futbol komandasının oyunçusu Əmir Xudayarı də Şahkələ yolunda şübhəli avtomobil qəzasında həyatını itirib. Təbrizin yerli mediyası hər iki ölüm hadisəsinin şübhəli və qeyri-adi olduğunu yazıb. İranın Qızıl Hisar həbsxanasında saxlanan güneyli idmançı Səhənd Nurməhəmmədzadə 10 illik həbs cəzasını çəkmək üçün Kerman şəhərinin Kəhnuç həbsxanasına köçürülüb. Səhəndin ailəsinin verdiyi məlumata görə, avqustun 8-də Kerman həbsxanasına köçürülməsi üçün ondan əşyalarını toplaması istənilib. Qeyd edək ki, Səhəd Nurmuhammədzadə 2022-ci oktyobrun 4-də Tehran şəhərində həbs edilib və dekabrun 3-ündə barəsində idam hökmü çıxarılıb. 26 yaşlı gənc etiraz əляmləri zamanı zibil qutlarını yandıraraq yolu bağlamaqda ictimai nəqliyyatın fəaliyyətinə mane olmaqda günahlandırılıb. O, varəsində çıxarılan qərardan şikayət etdikdən sonra ölüm hökmü 10 il azadlıqdan məhrum etmə və 10 il sürgün cəzası ilə dəyişdirilib. Təmirik Xurmu şəhərinin İran parlamentindəki nümayəndəsi Salman Zakir çörəyin qiymətinin bahalaşdırılmasını tənqid edib. O, hakimiyyətə bundan əvvəl xalqın süfrəsini zənginləşdirmək və məişət problemlərini aradan qaldırmaq barədə vədlərini xatırladıb. Az təminatlı təbəqənin yeganə ümidi ucuz çörəyi idi. Çörəyin bahalaşması təqdirdə onların bütün ümidləri kəsiləcək deyə millət vəkili bildirib. O, hakimiyyətə bundan əvvəl xalqın süfrəsini zənginləşdirmək və məişət problemlərini aradan qaldırmaq barədə vədlərini xatırladıb. Son günlər İranın 13 əhliyyətində çörəyin qiyməti artıb və rəsmilərin dediyinə görə avqustun 20-sinə kimi ölkənin bütün bölgələrində çörəyin qiyməti 40% bahalaşacaq. Qeyd etdək ki, İran prezidenti İbrahim Rəisi bir müddət öncə çörəyin qiymətinin bahalaşmasının hökumətin qırmızı xəttdə olduğunu və buna yol verilməyəcək qeyd etmişdi. İranın keçmiş kənd təsərrüfat naziri, ekologiya təşkilatının keçmiş rəhbəri və Urmu gölünün bərpası qərargahının keçmiş başçısı İsa Kələntəri İran mediasına açıqlamasında Urmu gölünün bərpa olunmasının vacibliyindən danışıb. Urmu gölü hansı qiymətə başa gəlirsə gəlsin bərpa olunmalıdır. İnsanlar ümidsizləşdirilməməli. Nə əkin sahələrinə suvarılması, nə də başqa hər hansı məsələ Urmu gölünün bərpasından vacib deyil. Kənd təsərrüfatı məhsullarının istehsalının azalması halında belə gölün su payı verilməlidir. Bu edilməzsə toz fırtınaları daha böyük fəsadlar yaradacaq deyə Kələntəri xəbərdarlıq edib. O, hazırda Urmu gölünü ağır xəstəyə oxşadıb və onun müalicəsinin mümkün olmasına baxmayaraq Taliyin ümidinə buraxıldığını deyib. Kələntərin sözlərinə görə qrup plan və proqramla Urmuqölünün 15 il müddətinə tamamilə bərpa etmək və normal ekoloji səviyyəyə çatdırmaq mümkündür. Qeyd edək ki, təxminən 95 faizi quruyan Urmuqölünün sahəsi ötən il ilə müqayisədə 1139.96 kvadrat kilometr azalaraq 938.10 kvadrat kilometrə çatır. Bu uzunmüddətli orta göstəricidən 3729.58 kvadrat kilometr azdır. Gölddə suyun həcmi ötən ilə müvafiq dövrü ilə müqayisədə 1.41 milyard kubmetr, uzunmüddətli dövrlə müqayisədə isə 10 isdan 0.70 milyard kubmetr azalıb. Günün səsinizi izləyirsiniz. Azərbaycanın qarşı düşmən mövqeyi ilə seçilən Erməni pərəst analitik Ehsan Mövəffədiyan növbəti dəfə cəfəng fikirlər səsləndirib. Belə ki, o sosial media hesabında Şuşanı qərəzli şəkildə Şuşi adlandırıb. Stelich Ehsan Muvahediyan sosial media hesabında sərsəm iddialar irəli sürüb, İranı təhdid etmək məqsədilə Zəngilan və Füzulidə 2 hərbi hava limanı tikən Bakı 2024-ün ilə qədər Laçında Ermənistanla bitişik Qorçu kəndində 3-cü hava limanını tamamlayacaq. Aeroportun uçuş enmə zolağının uzunluğu 3 kilometr, eni isə 60 metrdir. Sahəsi 50 min kvadrat metr olan hava limanı Laçından 30 kilometr, Kəlbəcərdən 60 və Şuşidən 70 kilometr məsafədə yerləşir deyə Erməni Pərest analitik yazıb. Belə, 44 günlük müharibədən sonra imzalanmış üçtərəfli bəyanata əsasən Rusiya sülh məramları Qarabağda müvəqqəti yerləşdirilib. Lakin sülh məramlarının öz funksiyalarını yerinə yetirməməsi ilə bağlı daimi narahatlıq ifadə olunub. Bəs görəsən paytaxt sakinləri necə düşünür? Ümumiyyətlə bizə sülh məramları lazımdırmı? Suşət isə də Bakının mərkəzi küçələrindən birindəyik. Qarabağda yerləşdirilən rus sülh məramlarının Azərbaycan tərəfinə lazım olub-olmadığını soruşacağıq. Gəlin birlikdə cavabları görək. Sülh məramlarında o da bu dəqiqə heç bir fəaliyyəti yoxdur. Navod bütün fəaliyyətdə bizim əksimizə də hal hazırda olan. Belə mənim fikrimcə lazımdır. Bizim özümüz elə sülmə almırıq. Bizim qəhrəman oğlanlarımız, qəhrəman övladlarımız, mənim şəxsən öz övladım və dəstçilər xidmət edir. Mənailəcək sülməramlar bizə lazım deyil. O bilsin ki, əvvəllər bəlkə də lazım idi, amma indi ə, artıq vəziyyət ə, real vəziyyət göstərir ki, sülməramlar artıq bizə demək olar ki, Ermənistan-Azərbaycan münasibətlərini hətta düzəltməyə belə maneə olurlar. Milliyyəti rus olmuş, amma adı sülməramlar kimi gəlib ə, Qarabağda məskunlaşan, hansı ki, orada qanunsuzluqlar edən, korrupsiyayla məşğul olan sülməramlar heç bir insana lazım deyil. Mən düşünürəm ki, Azərbaycan dövləti özü sülməramlı dövlətdir və Azərbaycan ordusu, polisi, sərhəd qoşunları öz təbii sərhədlərini qoruyacaq güclüdür. Ona görə də heç bir sülhməramlı qüvvəyə ehtiyacımız yoxdur. Sülhməramlı niyyətimizi müdafiə edəcək bir ölkəyik. Məncə lazım deyil, çünki Azərbaycan dövləti qonşu ölkələrlə həmişə yaxşı münasibətdə olub. Düşünürəm ki, Ermənistanla da ikili münasibətin qurulması üçün heç bir dövlətin sülhməramlanına ehtiyac yoxdur. Məncə lazım deyil çünki Azərbaycanın öz torpaqlarında sülh məramlı bulundurması mənimə görə düzgün deyil. Mən düşünürəm ki, xeyr, bizə lazım deyil. Bizim bu gün ölkəmizin ə, silahlı qübbələrin gücü səti ki, bütün ümiyyətlə olan torpaqları azad edək və bizə heç bir səhnə sülh məramlı lazım deyil. Öz ordumuz yetərincə güclüdür. Özümüzü qorumaq üçün yetərincə güclüdür. Öz ordumuzun maşınlı kifayət qədər qüvvəsi də var, gücü də var. İl 2020. İkinci Qarabağ müharibəsindən zəfər əldə edən Azərbaycan xalqı Daha sonra Qarabağda sərhəd bölgələrinə yerləşdirilən rus sülh məramları Azərbaycan vətəndaşları tərəfindən birmənalı şəkildə qarşılanmadı. Onların orada lazım olb olmadığı müzakirə mövzusu oldu. Məs bununla bağlı bu gün də Bakının mərkəzi küçələrindən birində sorğu keçirdik. Birmənalı şəkildə vətəndaşların fikri Qarabağda sülh məramlarının Azərbaycan tərəfinə heç bir faydasının olmadığını bildirdilər. Günadsevə Türkan Aras Rizvan Isaoğlu Türkiyə silahlı qüvələrinin ən güclü silahlarından biri kimi tanınan Hisar U raketinin bu həftə sınaqdan keçirilməsi gözlənilir. Sınaqlar Qara dənizdə 850 kilometrlik ərazidə həyata keçiriləcək. Türkiyə Silahlı Qüvələrinin ən güclü silahlarından biri kimi taninan Hisar U raketinin bu həftə sınaqdan keçirilməsi gözlənilir. Sınaqlar Qara dənizdə 850 kilometrlik ərazidə həyata keçiriləcək. Türkiyənin müdafiə sənayesindəki kritik addımlardan biri olaraq qiymətləndirilən Hisar U sayəsində hava sərhədləri yerli və milli resurslarla istehsal edilən texnologiyalarla qorunacaq. Rusiya tərəfi sülh müqaviləsinin hazırlanmasında rəsmi Bakı və İrəvanla aktiv şəkildə əməkdaşlıq edir. Bu fikirləri Rusiya xarici işlər nazirliyinin İnformasiya və Mətbuat Departamentinin direktor müavini Aleksey Zatssev jurnalistlər üçün keçirdiyi brifinqdə deyib. Onun sözlərinə görə Azərbaycanla Ermənistan arasında sülh müqaviləsinin hazırlanması Rusiya, Azərbaycan və Ermənistan liderlərinin birgə imzaladığı üçtərəfli razlaşmanın elementlərindən biridir. Zaitsev onda əlavə edib ki, hər il üçtərəfli sammitlər keçirilir, müntəzəm olaraq xarici işlər nazirlikləri rəhbərləri görüşür və bu yaxınlarda belə bir görüş baş tutub. Qərb sərhədlərimizi gücləndirməli olacağıq, bunu Rusiya Müdafiə Naziri, ordu generalı Sergey Shayqu nəzirlərin kollegiya iclasında deyib. Sergey Shayqunun sözlərinə görə, Polşa Birləşmiş Ştatlar, İngiltərə və Cənubi Koreya-dan 20 milyardlıq silah almağa başlayıb. Bu isə Rusiya üçün riskdir. Polşa Birləşmiş Ştatların anti-Rusiya siyasətinin əsas alətinə çevrilib, deyə Shayqu bildirib. Amerika Birləşmiş Ştatları 5-ci Donanmasının sözçüsü Dmt. Hawking deyib ki, yüzlərlə Amerikalı əskərin Yaxın Şərqdə olması Birləşmiş Ştatların daimi mövcudluğunun müqəddiməsidir. Bu bölgədəki Amerika qüvələrini gücləndirmək və İranın ticarət gəmlərinə müdaxiləsinin qarşısını almaq planına uyğun olaraq 3 min pilləçmiş ştatlı əskəri və 2 təyyarə daşıyan gəminin Qırmızı dənizə və bölgəyə gəlişindən sonra təsadüf edir. Birləşmiş Ştatlar hər hansı problemin yaranacağı təqdirdə dərhal cavab vermək üçün bölgədə daimi qalmaq fikrindədir deyə 5-ci Donanmanın sözçüsü bildirib. Timothy Hawkins yaxın günlərdə regionun təhlükəsizliyini və sabitliyini təmin etmək üçün tərəfdaşlarla birgə təlimlər eləcə də səhrə əməliyyatları cəhərlərini deyib. Son dəsəs xəbər başlıqlarına bir daha nəzər salaq. Təbrizli idmançı öldürüldü. İranlı ekspert Şuşaya, Şuşi dedi. Milli İstihbarat Təşkilatı İran casuslarını ifşa etdi. Türkiyə ordusu ən güclü silahlardan birini sınaqdan keçirəcək. Moskva, Bakı və İrəvanla aktiv şəkildə əməkdaşlıq edir. Ələ hörmətli tamaşaçılar, bu saatə və bu günə çatdıracağam əsas xəbərlər bunlardır. Hindən görüşmək ümidlə salamat qalın. Gunas TV-ni izləməyi unutmayın.